Həkim baxışı və məsləhəti olmadan uşaqlara hər hansı dərman yaxud antibiotik verilməsi tamamilə yanlışdır. Bunu Səhiyyə Nazirliyinin mütəxəssis eksperti infeksionist Təyyar Eyvazov qrip və mövsümi viruslarla bağlı danışarkən deyib. Antibiotiklərin kifayət qədər yan təsirləri var və ağırlaşmalar baş verə bilər. Odur ki, antibiotik istifadəsi yalnız həkim göstərişi ilə tətbiq edildikdə effektiv təsir göstərir, deyə o qeyd edib. İnfeksionist həmçinin məktəb və bağça yaşlı övladı olan valideynlərə çağırış edərək qrip əleyhinə vaksinasiyaya vaxtında qoşulmağı tövsiyə edib.